Uşaqların tərbiyəsində kitablar xüsusi yer tutur. Bəs Azərbaycanda uşaqlar hansı kitablara maraq göstərir? Son bir ildə mağazaya bir neçə yüz uşaq kitabları gəlib, kitab satışları gündən-günə dəyişir. Ümumi götürəndə gün ərzində təxmini 20-30 kitab satılır deyə bilərik. Pandemiya dövründə insanlar evdə qaldılar və uşaqların inkişaf eləməsi üçün onlara uşaq kitabları almağa bir xeyli meyilləndilər. Rus dilində uşaq kitabları daha çox satılır. Çox azdır Azərbaycan müəlliflərinin uşaq kitabları. Yəni faiz olaraq hesablasaq, yəqin ki 5%-i keçməz. Uşaqlar təbii ki fantastik kitabları oxumağa üstünlük verirlər. Valideynlər bu mövzuda uşaqlarla razılaşmırlar. Öz uşaq vaxtı oxuduqları kitabları övladlarının oxumağını istəyirlər. Satıcı Nihat Şahverdizadə uşaq kitablarının qiymətlərinin müxtəlif olduğunu bildirdi. Kitablar mağazada daha çox satılır, çünki oyuncaqların qiyməti daha yüksək olduğuna görə uşaqları ilə mağazaya daxil olan valideynlər kitab almağa daha çox üstünlük verirlər. Ən ucuz kitab yəqin ki 1-2 manat qiymətində satılan xırda broşura tipində olan kitablardır. Ən bahalı isə 100-150 manat aralığında olan ensiklopediyalar mövcuddur. Ən çox satılan uşaq kitabı Harry Potter seriyasına məxsus olan kitablardır. Övladı üçün kitab almağa gələn valideynlərdən biri isə bildirib ki, kitabların qiyməti onu qane etmir. Ondan çox şəkilli, böyük ölçülü kitablar almışam. Hələ ki, bir yaşı var deyə bizim üçün dil önəmli deyil, dilə əhəmiyyət kəsb eləmir. Amma daha çox ingilis dilindədir. Onlarınkılar daha yaxşı, şəkilləri bizə maraqlı olduğuna görə, onların keyfiyyəti daha yaxşı olduğuna görə. Kitablar daha bahadır qiymətlər bizdən. Ona görə daha qiymətlər daha uyğun olsa daha yaxşı olardı. Uşaqlara görə isə kitabları maraqlı edən onun şəkilləridir. 2 kitab oxumuşam. Şəkilləri xoşuma gəlmişdi. Kitabda şəkil xoşuma gəlir. Mənə 5 kitab hərif, sonra nağıl kitab alıblar. Qanun nəşriyyatının direktoru Şahbaz Xudoğlu bildirdi ki, Azərbaycanda uşaq kitablarının hazırki vəziyyəti ürəkaçan olmasa da, ötən illərlə müqayisədə müsbət rəlləyişlər var. Bir Qaraca qızı, sonra bir neçə uşaq ədəbiyyatını çıx. Ondan sonra bir şey qalmır uşaq ədəbiyyatında. Xüsusən müasir uşaq ədəbiyyatı yoxdur. Boyama kitabları falan belə nağıl kitabları nəşr olunur, amma ümumiyyətlə uşaq ədəbiyyatı yazılmır. Yəni bu mənada demək olar ki, uşaq ədəbiyyatı bugün belə çox aşağı bir durumdadır. Uşaq ədəbiyyatı yazarının adını xatırlaya bilməzsən sən. Biz indi çalışırıq yeni müasir dünya ədəbiyyatını Azərbaycan dilinə gətirə bilək, uşaq ədəbiyyatını Azərbaycan dilinə gətirə bilək. Bu həm də bizim uşaq yazarlarımıza bir gemdir, bir qidadır. Mən deyərdim ki, bunu oxusunlar və bunların da faydası olan uşaq ədəbiyyatının yazılmasıdır. İldən ilə hansısa irəliləmələr var. Deyək ki, biz uşaq tərbiyyəsi ilə bağlı xeyli kitablar nəşr eləmişik və bugün deyək ki, keçən illə nisbətən daha yeni rəssamlar cəlb edə bilmişik uşaq kitablarının tərtibatına, şəkillərin çəkilməsinə filan. Amma məncə daha çox yaxşı istiqamətə gedir, pis istiqamətə getmir. İlbəyir yaxşılaşır məncə bu sahə. Uşaq ədəbiyyatı uşaqları istiqamətləndirir. Uşaqlar onları daha çox cəlb edən şeirlər və hekayələrlə böyüyür, irəliyə baxmağı öyrənirlər.